Biz müzakirə aparırıq və indiki mərhələdə görünən ondan ibarətdir ki, yəqin ki, hələ ki bu təxribatlar davam eləyəcək. Müdafiə Nazirliyinin məlumatına da istinad etsək, hələ ki proses davam eləyir. İri çaplı silahlardan və mina atanlardan Ermənistan tərəfi atəş açır. Sizin fikrinizcə bu neçə günlük təxribat kimi davam eləyə bilər və Brüssel görüşünə qədər Ermənistan bu təxribatlarına fasilə verəcəkmi, yoxsa düşünürsünüz ki, davamlı olacaq? Əslində bu təxribatlarla Ermənistan tərəfi Brüssel görüşündə böyük bir sual altına aldı. Belə bir görüşün baş tutması artıq mümkün görünmür. Çünki əskərimiz yaralanıbsa, tarixi torpaqlarımızdan suveren ərazilərimizə atəş açılırsa, belə bir formatda gedib sülhdən danışmaq heç bir məna kəsb etmir. Sülhdən danışmaq üçün uyğun bir şərait yetişməlidir. Lakin göründüyü kimi Paşinyan ayın 9-unda Moskvaya getdi, mayın 9-unda. Onunda isə Ermənistandakı bütün Müdafiə Nazirinin rəhbər heyəti ilə bir müşavirə keçirdi. Digər tərəfdən isə Xovayevi qəbul elədi, Rusiya Başnazirinin mavinini. Bu bir daha onu göstərir ki, Ermənistan tərəfi bu dəfəki təxribatların siqnalını Rusiyadan alıb, çünki Rusiya Azərbaycan-Ermənistan sərhəddində KTMT qoşunlarının, amma dolayısıyla desək Rus qoşunlarının yerləşdirilməsi üçün təzyiqlərini aşkar şəkildə ifadə edirdi. Bu təxribatların, eskalasiyanın genişlənmə ehtimalı böyükdür. Biz mütəxəssislər olaraq, ictimai şəxslər də daha əvvəllər baş verən bu təxribatların şərti sərhəddən təbii ki, söhbət gedir. Gələcəkdə təkrarlanmaması üçün dəfələrlə tarixi torpaqlarımız hesabına bir təhlükəsizlik və ya buffer zonasının yaradılmasını dəfələrlə təklif etmişdik. Bu dəfəki təxribatların da qarşısının alınması üçün Azərbaycan tərəfi tarixi torpaqlarında Ermənistan qoşunlarını bir qədər geriyə otuzdurmalı, ən azından birinci eşalonda yerləşən silahların atəş məsafəsindən sərhədlərimizi təhlükəsiz bir məsafədə saxlanılması üçün tədbirlər görməli. Bu, Ermənistan üçün daha təsirli, adekvat və effektiv bir cavab olar. Belə bir addımı biz keçən ilin sentyabrında atmışıq və onun da nəticələri Ermənistan üçün bəllidir. Odur ki, sentyabrın 12-sindən 13-də keçən gecə baş verənləri təkrar etmək Ermənistan üçün ən təsirli bir vasitə olacağını düşünürəm. Sağ ol, minnətdarıq. Yəqin ki, sizinlə müzakirəmizi davam etdirəcəyik. Elxan bəy, həmkarınız maraqlı bir məsələyə toxundu, bir xatırlatma etdi. Ötən ilin sentyabr ayında baş verən hadisələrdən sonra bütün sülh danışıqlar prosesi tormuzlandı. Və ona da vərdiş eləmişik ki, həmişə danışıqlar ərəfəsində mütləq təxribatlar olur. Biz buna vərdiş etmişik. Amma indi sülhdən, konkret sazişdən gedir söhbət. Sentyabr və digər bu tipdə böyük həcmli bir hadisələrlə sərhəddə biz üzləşə bilərikmi? Ümumiyyətlə, sülh prosesi dayandırılsın. Biz əslində Ermənistan tərəfindən nə qədər sülh sazişinə hazır olduqlarına dair mesajlar verilsə də, mən bunların sülh sazişini imzalamağa hazır olduqlarına inanmıram. Nədən? Ən azından 2-6 ay müddətində ən bu cəhbədəki sentyabr hadisələri konflikt olan zirvəsini yaşayan Ermənistan belə bundan dərs çıxartmamış kimi görsənir və hazır deyirlər. Bunun üzərindən bizi 2-6 aydan çox bir müddətdə sülh sazişi üzərindən zaman qazanırlar. Bu hadisələrin də arxasında əslində Ermənistan yenə zamanı oynayacaq. Zamana nə deyim? Kifayət qədər intensiv ciddi danışıqlar gedir. Vaşinqtondan tutmuş Brüssel və Kişinyova kimi. Hər bir halda Ermənistan bunun sülh sazişinə hazır olmadığınız nəticə görəcək. Nədən Ermənistan bu vaxtı qazanır əslində? Hər dəfə sülh sazişinə hazırdır, görüşlərə razılıq verirlər və sonra da bu baş vermir. Əslində, Ermənistan silahlı qüvvələrini ayaq üstə qaldırmaq istəyir bu dövr üçün. Ən azından 44 günlük müharibəmizdən sonra sıradan çıxarılmış 60-70% sıradan çıxarılmış ordunu döyüş qabiliyyətli hala gətirdikdən sonra Azərbaycanla güc dilindən danışmaq üçün siyasi dialoglara bunun təsir etmə mexanizminə zaman qazanır. Ona görə də onlar fərqli Ermənistan əslində bunu etməməkdə niyyəti bundan ibarətdir. Azərbaycan tərəfində
zamanı yoxdur buna. Aslında Ermənistanı bir yeni bir il, iki ildə Azərbaycanı bunu ümit vererek vaxtı uzatmağa Azərbaycanın vaxtı yoxdur. Əgər sülh olacaqsa olacaq, olmayacaqsa bu sülh Ermənistanın Azərbaycandan daha çox lazım olduğunu Azərbaycan hər dəfə qarşı tərəfə deyir də və bunu birbaşa sahədə, konfliktlərdə də nəticə istibarilə göstərir. Yəni ermənilər buna hazır olmalılar ki, ya sülh, ya qarşılığında atəşkəsin pozulması və konflikt nəticələrinə isə ona hazır olmalıdır.